qaraqətlə. Bu təzyiqdir. Bu isə vaxtdır. Okay. Bu time'dir. Bu da pressure'dır. Biz iki dənə xətt çəkəcəyik burada, düzdür. Bir dənəsi olacaq bizdə drill by. Oops. Mən biraz əyri çəksəm, burada düz xəttdir də. Bu drill pipe-dir. Digərisi olacaq bizdə casing. Və bizdə casing drill pipe-dan əvvəlcə də yuxarıdır də. Burası 500 idi. Okay. Burası isə 200 idi. Düzdür? Aha, bəli, bəli. Drill pipe və casing. Casing. Nə baş verirdi bizdə deməli quyuda? Əvvəlcə drill pipe-a baxaq. Drill pipe pressure sirkulyasiya başlayanda nə etməli idi? Bunu siz deməlisiniz, mən çəkməliyəm. Artmalı idi. Sirkulyasiya başlayanda artırdı. Hara artacaq? O artdığı təzyiqə biz nə deyirik? ICP. Initial circulation pressure. ICP nəyə bərabərdir? Shutting drill pipe pressure plus friction loss. ICP ice loss. Shutting drill pipe friction loss. Ondan sonra biz nə edəcəkdik? Drill pipe pressure deyici ICP-də sabit saxlayacaqdıq. Düzdür? Aha. Aha. Casing pressure, casing pressure nə olacaqdı? Casing pressure nə olacaqdı? Casing pressure həmin ərəfədə sabit qalacaqdı. Hansı ərəfədə sabit qalacaqdı? ICP-yə çıxana qədər sabit qalacaqdı. ICP-yə çıxana qədər sabit qalacaqdı. Çünki biz onu sabit saxlayacaqdı özümüz. Sonra nə olacaqdı? Artacaq. Sonra önce sirkulasiya başlayacaqdı. O da qalxa-qalxa gedəcəkdi. Qalxa-qalxa gedəcək. Sonra da düşəcək aşağı. Aha, çoka çatana qədər, sonra çokdan çıxacaq. Sonra çoka çatana başlayacaq, düşəcək aşağı. Hər hansı bir şeyə, nöqtəyə. Ondan sonra biz nasosları söndürəcəyik. Nasosları söndürmək haqqında, nasosları söndürdük bu anda. Eyni madı vurmuşuq quyunun içərisinə, düzdür. Düzdür buradadır. Siz mənə deyin ki, nasosları söndürəndə drill pipe gauge nə oxumalıdır? Əvvəlki qiymətini 200-ü. Aha. Sualdır 200-ü yoxsa cavabdır? Yox, 200-ü oxumalıdır. Yox, yoxsa oxumalıdır? Oxumalıdır. Okey, 200-ü oxumalıdır. Niyə? 200-ü oxumalıdır ki. Çünki 200-ü oxumalıdır məncə. Bizdəki məncə 0 olmalıdır. Əgər 2 keç olmalıdır ya. Çünki bizdəki drill pipe-da göstərən olan manometr bizə formation çıxılsın, drill stringin içindəki mat kolumunun fərqini göstərirdi də. Biz də ora fərqli bir density-də mat vurmamışıq ya. Yəni əvvəlki kimi 200 qalır. Vurmamışıqsa, vurmamışıqsa məncə 200-dür. Ha, okay. Vurmamışıq, ona görə də müsual təşəkkür edirəm, 200 PSI-də dayanmalıdır. Yəni ki, ICP qayıtmalıdır nəyə? Əvvəlki. Shutting drill pipe pressure. Əvvəlki dedikdə, ICP bərabər shutting drill pipe pressure friction. Friction olmayana sonra əvvəlkinə qayıdır. Ay, sağ ol. Friction yoxdur deyə əvvəlkinə qayıdır. Okey. Casing pressure haqqında da deyə bilərik? O da məncə gəlb 200-də dayanmalıdır. Çünki biz artıq bütün kiki oradan çıxartmışıq deyə. Kiki çıxartmışıq deyə. Ona görə orada döyücə ancaq mad qalıb. O da 200-ə bərabər olmalıdır. Bunu deyən kim idi? Mən. Ad? Müsal. Hamı başa düşdü, misalını bilmiyiniz. Yox, mən düşmədim ki, izin təkildə. İndi gəlin, heç nə başa düşməsəz belə, baxın. Bu düsturu görürsünüz də, P manometr, P formation çıxılsın, P hydrostatikdir. Düzdür? Formation pressure, formation pressure dəyişməyib. Hydrostatic pressure əvvəlcə 500 PSI idi. Niyə görə 500 PSI idi? Çünki orada qaz var idi. Drill pipe gauge-də 200 idi. Ona görə ki, drill pipe-in içində qaz yox idi, ancaq mad var idi.
İndi annulusda nə var? Annulusda ancaq mod var. Və formation pressure dəyişməyib. Deməli, casing pressure qayıdır, düşür hansı səviyyəyə? Cool. Mən üstündə çəkirəm, amma mənə yan-yanadır, üst-üstədirlər də, okey. İki, hamı happy-dir bu cavabla. Yes. Bu drillers method, killing, drillers, driller killing metodun birinci sekvensiyasının axırında görəcəyiniz şeydir. Boss, drilling, drill pipe pressure və casing pressure ikisi də qayıdır, ikisi də düşür birinci sekvensiyasının axırında initial shutting drill pipe pressure. Aha. İlk başlayan shutting drill pipe pressure düşməlidir. İndi quyunun içərisində heç bir qazı yoxdur və biz bura ağır maye vuracağıq. Ağır maye vuranda nə baş verəcək? Gəlin o haqda danışaq. Birinci, onu deyək ki, biz ikinci sirkulasiyanın başlayanda biz artıq quyuya başlayırıq ağır mad vurmağa. Ağır mad vurduğumuza görə... Məlim, bir dənə sual versən olar. Bəli, buyur. Biz bu... bu çəkdiyiniz qrafa baxsaq, biz indi bir dənə bu nöqtəyə, nöqtə var ya orada, hansı ki, üzə kick çoxdan çıxmağa başlayıb da. Kick çoxdan çıxıb bitdi, yəni kick çoxdan çıxdı da, yəni ümumiyyətlə, annulusda kickimiz yoxdur. Onda bizim şatin, yəni bizim çoxdakı manometrimizin qiyməti 200 olacaq da, çünki bayaq dedi, yaxı, annulusda pressure loss çox olmur. Vəsairə, vəsairə. Ondan, ha, okey. Bəli, elə olacaq. Razıyım. Bütün qaz quyudan çıxandan sonra təmiz 200 olmayacaq. Bilirsiniz niyə görə? Çünki çoxda sizdə yox, demək olmaz. Çoxda friction, any frictiondur da. Çünki çoxdakı friction sizdə şey yaradır əslində də. Back pressure yaradır, qoy fikirləşim. Əslində qayıdıb şeyə qayıtmalıdır, 200-ə qayıtmalıdır. 200-dən biraz çoxa, çünki sizdə orada friction var, çoxun, across shock. Yəni, ola bilsin ki, ICP-yə qayıtsın. ICP-yə qayıdır demək daha yaxşı olardı. Məsələn, 400-lərdə ola bilsin ola. Okey. Okey, mən belə fikirləşəm, amma öyle bir prinsipal deyil. İndi ikinci sirkulasiyası drillers metodun. Burada artıq biz heavy mod vururuq. Biz dedik ki, hər iki gauge onları çəkək, heç bir şey baş verməyəndə. Bunlar ikisi də eyni yerdədirlər, sadəcə olaraq ayrı-ayrı çəkirəm, üst-üstə çəkəcəm. Niyə dəyişmədi? Bunların hər ikisi də 200 PSI-dadılar. Və biz sirkulasiyaya başlayırıq. Sirkulasiyaya başlayana nə baş verəcək? Drill pipe pressure artar, yəqin ki. Gəlin, birinci casing pressure-dan danışaq. Casing-dən, niyə məli? Gəlin, casing-dən danışaq da. Məncə casing... Biz nasusları kodlamağa başlayanda, biz casing pressure-ı sabit saxlayırıq, düzdür, ona görə oraya getmək istəyirik. Casing pressure məncə o bizim vurduğum ad drill pipe-dan çıxıb annulusa keçənə kimi sabit qalmalı deyil. Yox, mən casing pressure-ı danışıram. Hələ biz nasusları posta şey edirik, startup edirik. Startup procedure odur ki, casing pressure-ı sabit saxlamaq. Aha, sabit saxlamaq. Həmin nöqtədə bizdə ICP alınmalı idi, düzdür. Bizdə nə baş verəcək indi? Drill pipe pressure haqqında belə bir şey demək olar. Bizim drill pipe pressure-ımız onsuz da artmalı idi, düzdür. Çünki nasusların kodu artır, düzdür və friction yaranır. Həmin friction arta-arta gedir harasa və həmin o friction bizdə manometrin üstünə gələcək. Amma bu dəfə mən deyirəm ki, burada yaranan təzyiq hansısa bir P böyük olacaq ICP-dən. ICP nə idi? Initial Circulating Pressure.
Sadəcə olaraq shot and drill pipe pressure üstə yansın friction loss idi. İndi isə mən deyirəm ki, həmin təzyiq ICB-dən çox olacaq. Sizcə niyə görə? Məsəl üçün, necə guess eləyə bilərsiniz? Çünki kill mod vururlar, ona görə də yəni kill mod, yəni mod wave çoxaldığından friction da çoxalır ona görə. Hə, məsəl üçün, Albert'in dediyi yaxşı fikirdir. Məsəl üçün, mən də elə təsəvvür edirəm. Əgər modun density çoxsa, böyük ehtimal ki, onun friction loss-u da çoxdur. Çünki onun içində daha çox solid content var. Və ona görə də hər hansı bir təzyiq yaranır. Həmin təzyiqə biz deyirik FCP. FCP nə deməkdir? FCP nə deməkdir sizcə? FCP Final Circulate. Məlim, məncə ICP-nin çox olmasının səbəbi necə deyim? Bizdə əvvəl Annulus-da ancaq modlan yəni kick var idi deyə oradakı hidrostatik kolumun pressure-ı müəyyən qədər az idi. Amma indi biz orada mod var deyə ona görə orada əvvəlki pressure-dən çoxdur deyə bu dəfə bizim necə deyim, buradakı pressure-miz biraz çox olmalıdır da onunla. O tam olaraq düz deyil, çünki sən dediyin nasosa aiddir. Nasosun üstündəki manometr sən dediyini göstərəcək. Aha, pump rate. Okey, biz FCP-ni alandan sonra, hansı ki böyük olacaq ICP-dən, killing-in axırına qədər onu sabit saxlayacağıq, düzdür, FCP-ni. Bəs case engage necə dəyişəcək? Case engage haqqında kim mənə nə deyə bilər? Case engage-dəki təzyiq necə başlayacaq, necə dəyişəcək? O azalacaq da, ona case engage-də azalacaq, ona görə ki, hydrostatic artır, kill mod, yəni mod wave çox oldu bundan. Case engage başlayacaq aşağı düşməyə, slow olur. Yəni, bitdən çıxandan sonra mod. Hə, bitdən çıxandan sonra. Ona görə mən biraz uzaqdan çəkdim. Əvvəlcə bitdən çıxacaq. Ondan sonra üzə aşağı düşəcək. Və son nöqtədə kill mod wave hamısı quyuya daxil olundan sonra biz nasosları söndürəcəyik və təzyiqdə hara gedəcək? Sıfıra. Sıfır. Sıfır. Niyə görə sıfıra gedəcək? Justify edə bilərsiniz. Çünki böyük olurdu. Aha, eyni. Artıq overbalanslıq mənfi göstərəcək. Mənfi olmayacaq deyə sıfır olacaqdı. Okey, yəni work control-da təzyiq konseptləri budur. İndi sizin başınızı, əgər bunları başa düşmüşsünüzsə, mən sizə çaşdırmaq istəyirəm, bir nəsələ special problemlər verməyə. Mən bir nəsələ soruşa bilərəm. Drill pipe pressure biz ikinci circle işləm danışıram da, orada birinci sabit sonra artdı yə. Biz orada niyə artını götürürük? Axı, hidrostatika daha ağır mod vururuq deyə, hidrostatikası artır, o düşürə baxsaq. O artanan da manometrin göstəricisi azalmalı deyildi. Məncə də orada elə olmalı idi. Mən də elə fikirləşirəm, məlim. Orada biz axıra qədər sabit çəkdik, amma... Initial artım, hətta dedik ki... Friction artıb deyə artmalıdır. Yox, friction artıb, okey, amma hidrostatika daha ağırmadır vurur axı. Yəni, ağır olduğuna görə daha düşməli deyil. Bəlkə düşməliyiz. Aha, o solda yazdığınız düsturə görə Türkan deyən düzdür, yəni. Aha, məncə o... Ona görə də FCP ISP-dən kiçik olmalı deyil. Hə, düzdür, sorry. Bələn böyük düzdür. Çünki biz icazə verməliyik ki, ISP-dən FCP-yə düşsün. Hə, düzdür, aşağı düşəcək. Amma birinci ISP-yə qalxmalıdır da. Yox, əsrafılı. ISP-dən aşağı olacaq. Amma... Amma FCP kiçik olacaq ICP-dən. Aha, mən də onu düşünürəm. Yəni ki, təzyiq qalxacaq FCP-yə, hansı ki
Bunu deyə bilər FCP. Hansı ki kiçikdə ICP'dan. Hələ də əhəmiyyətli yoxdur. Onsuz da siz icazə verəcəksiniz ki FCP'ya düşsün o. Strength olarak aşağıya düşmən deyildi ki, yəni bu qrafikdə. Qrafikdə biz bura ICP deyilək bu xətt. Drill pipe pressure'dır. Shutting drill pipe pressure. Okey, hydrostatic pressure çoxdur deyə. Yəni, prost əvvəlki ilə müqayisə etsək olmalıydı, yoxsa necə? Siz dediyiniz şey olacaq. Bütün bura yavaş-yavaş dolana qədər hər hansı bir təzyiq əmələ gələcək. Hansı ki, o sonradan sıfır olmalıydı, düzdür. Əgər heç bir şey, məsəl üçün, deyək ki, soruşduğu nədir? Türkən deyir ki, biz indi mən heavy modu bu ilə çəkəcəm. Məsələn, mən bura başqa heavy modu doldurmağa. Okey. Bax, Türkən deyir ki, mən heavy modu bura doldurdum, sonra bura doldurdum, sonra bura doldurdum, sonra bura doldurdum. Buradakı təzyiq nə idisə başlayacaqdı yavaş-yavaş aşağı düşməyə. Və düz drill pipe'ın ucuna vurub qutarandan sonra nasosları söndürsəm, düzdür, nasosları söndürsəm, onda bura sıfır oxumalıdır. Düzdür. Azısı da bu ilə məndən, düzdür. Amma nasoslar işləyir deyə sıfır üstə gəlinsin, friction loss oxuyacaq orada. Başa düşdüyünüz nədir? Yəni, initial circulation pressure-dən bir az aşağı düşüb, sabit gedəcək. FCP-ni görəcək. Elə bir şey. Başa düşdüyünüz nə demək istəyəm? Yəni ki, heç bir şey, heç bir sirkulyasiya olmasaydı, sıfır olmalıydı, Türkiyə düz deyilir. Çünki mən düz orada diyandırmışam və bu düz tura biz baxsaq, hər şey okeydir. Bu sıfır və ya da ki, mənfi olmalıydı. Amma sırf üstündə biraz da hydrostatic loss var idi deyə. Və sizə deyim, mən drill pipe-ın içindəki hydrostatic friction loss-lar çox böyük olur. Söhbət 400-500 PSI-dan gedir çox vaxtı. Buradakı kimi 400 olmur, daha yüksək olur. Mən sizə problemlər vermək istəyirəm və sizin başınızı qarşıdırmaq istəyirəm. Okey. Sizə bilərəm. Aha. Başqa sualınız varsa... Başımız olsa yetərincə qarışıb, narahatıram. Razıyam. Mən indi, daha doğrusu bu, məsəl üçün, bəzi suallar verəcək. Məsələn, Türkan bəy xanım dedi də, məsələn, bu nöqtədə yandırsaydım nə olacaqdı, o nöqtədə yandırsaydım nə olacaqdı. Tutaq ki, belə bir dənə problem baş verir. Siz görürsünüz ki, siz qazma vaxtı, əsələ, killing vaxtı hansı gecə baxırsınız həmişə? Drill pipe gecə. Deyirəm ki, while watching drill pipe gauge on first circulation of driller's method. Aydın da bu. Birinci circulation-da original modla vururuz. Düzdür. Bunu görürsünüz. Kill mod rate-dəsiniz. At kill rate. Deyək ki, nə görürük? Gradual increase in shutting casing pressure. Or casing pressure. Bu nə deməkdir? Problem var mı? Narahatçılığa bir əhzas var mı? Yox, məncə. Niyə görə yoxdur? Q-rate-də qədər sabit saxlamalıydıq. Q-rate-dən sonra onsuz artacaq da. Yəni, qaz orada expansion-a gəlir. Hadisətik aşağı düşür deyə, o da artır da avtomatik. Yəni. Kontr-argument olan və yaxud ki, razı olmayan var. Okey. Cavab, düz cavabdır. Yəni, Türkan deyir ki, onsuz da qalxmalıydı da. Bu qalxsın. Amma mən supervisor-im çox da.
Və həmin gün, tutaq ki, mən həyat yoldaşımla dalaşmışdım, keyfimiz yaxşı deyildi, fikirlərim qarışıq idi. Çaşdım mən, drill pipe gecə yox, casing gecə baxdım, kelin baxdım. Okay, səhv edə bilər də insan, düzdür. Və görürəm ki, casing pressure gauge gradually qalxır və çalışıram ki, onu sabit saxlayım. Problem nədir? Nə baş verə bilər quyuda? Continuous kick götürürük. Davamlı kick götürürük. Çünki biz oradan oradakı value-nü azaltmaqla bottom hole-da yaranan pressure-ni aşağı salırıq. O da bizə necə deyim? Underbalance. Aha, yəni. Okay, cool. İndi başqa bir problem verirəm. Yəni ki, bu düz cavabdır. Yəni ki, casing pressure gauge-i sabit saxlamaq, bottom hole pressure-ı azaltmağa və kick götürməyə səbəb olur. Accurate supervisor baxır, görür ki, gradual decrease var casing pressure-da. Nəyinə məlidir supervisor? Asasları söndürməli. Ən yaxşı, ən yaxşı qərar nasosları söndürüb evaluate eləməkdir. O cavabı desəz, point alırsınız, amma ki, mənə lazımdır daha çox diagnostik. Modvet artırsa olmur. Necə? Modvet artırsa olmur. Modveti artıra bilmərsiniz. Siz eyni modvetlə birinci circulation-dır. Eyni modvetlə circulation-dır. Niyə düşür ki casing pressure? Okey, qəşəng sualdır. Birinci tapmaq lazımdır ki casing pressure niyə düşür? Casing pressure gauge-in aşağı düşməyi nə deməkdir? O deməkdir ki, böyük ehtimal ki, bizim çoxla problemimiz var. Düzdür? Okey, olabilir. İkincisi də ki, bu sual biraz səhv sual, amma mən, okey, problem deyil də. Adətən supervisor hansı ki, quyunu kill edir, o heç vaxt casing gecə baxmır. O həmişə indication-ı birinci drill pipe gecədə görür. Ümumiyyətlə, belə bir şey var. Məsələn, bu sualı düz qoysaq. Accurate gradual decrease in drill pipe pressure gauge is seen. Drill pipe pressure-da əgər decrease görürsə, nə eləməlidir? O check eləməlidir ki, casing pressure-da da decrease varmı, yoxmu? Çünki ola bilsin ki, burada iki cür problem ola bilər. Ya sizin çox qubuz başlayır boşaltı eləmək, ya da drill pipe-ın içində nəsə bir şey deşirməyə başlayır. Və yaxud da ki, sizin bit nozunuz boşaltı eləməyə başlayır. Məsəl üçün, Accurate rate birdən-birə, məsəl üçün, ola bilər ki, sizin drill pipe pressure gauge-iniz 400-də saxlamalıydınız, düzdür ICP-də. Birdən-birə jump elədi 500-ə. Birdən-birə jump elədisə 500-ə, sadəcə olaraq baxırsınız casing gauge-ə. Əgər casing gauge-də də strange behavior yoxdursa, məsəl üçün, heç bir şey baş vermirsə casing gauge-də, o demək ki, drill pipe-də, məsəl üçün, nəsə plug olub. Ola bilər ki, zirsibil yığılıb nozulun ağzına. Çünki biz bilirik ki, drill pipe-ın içində baş verən şeylər, adətən bottom hole pressure-a heç bir təsir edir. Ona görə də drill pipe-da gördüyünüz hər hansı bir pressure anlamalı azalma, risk qalxma və yaxud da çox aşağı düşmə. Onlar adətən həmişə verify olmalıdır. Casing gauge-də nə görürsünüz orada. Belə sualları çox vermək olar. Məsəl üçün, tutaq ki, məsəl üçün, əslində nozzle plug olmuşdu, drill pipe pressure 400-dən 500-ə oplandı. 400-dən 500-ə oplananda supervisor gördü ki, drill pipe pressure risk qalxdı yuxarı, amma o bilir ki, onu 400-də saxlamalıdır və o götürdü, çoxu açdı ki, aşağı salsın. Quyunun dibinə nə baş verir? Sualı başa düşdünüz. Əgər ki, drill pipe gauge-də yazıram sudden increase in drill pipe gauge. Aha. It was nozzle plug, but supervisor
Open çok. Ne baş verir burada sizce? Yine bottom hole pressure aşağı salırıq da. Yine bottom hole. Continuous gelecekte. Hı? Continuously kick. Ha, yine kick götürə bilərik. Birden mesela üçün sudden decrease gördü. Driller. Gage. Ha. But it was deyək ki, nozzle washout. Nozzle washout deyib, ona görə decrease olub şeydə. Drill pipe gauge-də. Supervisor çoku bağlayır. Closes çok. Nə baş verir bottom hole-da? Bottom hole pressure artırır. Artırır da bottom hole pressure. Yani bottom hole pressure artırır və fracture eləyə bilər. Yəni ki, bu, məsəl üçün siz Allah qoysa işləyəndə o fieldda siz well control treningə keçəcəksiniz. Həmin treningin bir hissəsi simulatorda zarçot verməkdir. Sizə quyu verirlər. Bayaqların biz elədiyimiz hər şeyi eləyirsiniz. Actual pore pressure tapırsınız, actual mud weight tapırsınız, hansı ki sizə lazımdır kill mud weight. Hər hansı bir kill rate seçirsiniz. Ondan sonra instruction siz supervisor kimi orada bir nəfər driller olur güya. Ona deyirsiniz ki, əslində o instruktordur. Ona deyirsiniz ki, nasusları xodda. O deyirsiniz ki, mənə 5 stok ver, 10, 15, 20, 25, 30, fərq 30-a qədər. Və o sizə sayır, 1, 2, 3, 4, 5, 5-dəyəm, 10-dəyəm, 20-dəyəm, 30-dəyəm, communication edirsiniz. Həmin vaxtı o baxır ki, görürsün, siz nə edirsiniz. Eyni vaxtda siz casing gauge sabit saxlamalısınız, drill pipe-a fikir verməlisiniz. 30 SPM olan kimi o sizə deyəcək ki, 30 SPM kill rate. Bunu deyən kimi o sizə baxacaq, görürsün, siz nə edirsiniz. Siz ucə baxmalısınız, hara drill pipe gauge-a. Ondan sonra siz quyunun axırına qədər, birinci sirkulyasiyanı və axar nə qədər tamamilə nə eləməlisiniz? Faktiki olaraq ancaq belə deyək də, mal kimi baxmalısınız drill pipe. Normalde heç bir şey baş vermir, çox qədər deyək demək olar ki, çox əl vurmaq lazım olmur. Amma hər şey belə asan deyil. Bir müddətdən sonra o başlayır sizinlə söhbət eləməyə, başlayır ora-bura gəzməyə və s. və l.axır. Occasionally keçir komputerun başına, orada fokus-mokus eləyir və sizə hər hansı bir problem verir. Verdiyi problemlər nə ola bilir? Çok plugging, çok washout, nozzle plugging, nozzle washout, anal preventerin təzyiqi buraxmağı, yəni ki, leak olmağı, belə problemlər verir. Həmin problemləri siz sadəcə recognize eləməlisiniz. Hər hansı bir problemi siz birinci drill pipe gauge-də görəcəksiniz. Drill pipe gauge-də əgər siz gördüyünüz şey, məsələn, deyək ki, drill pipe gauge-də sizdə təzyiq azalır. Sizdə drill pipe gauge-də təzyiq azalırsa və casing gauge-də heç bir şey baş vermirsə, çoxla oynamağa ehtiyac yoxdur. Ona görə siz nəsə görəndə drill pipe gauge-də onu casing gauge-lə müqayisə edəcəksiniz, qərar verəcəksiniz. Hər hansı verdiyiniz qərara uyğun olaraq, asılı olmayaraq, sizdən expect edirlər ki, Albertin dediyi kimi, problemi başa düşsəz belə, drillərə instruct eləyəsiniz və nasosları shutdown eləyəsiniz. Nasosları shutdown eləyənə təzədən drill pipe gauge-ə yox, casing gauge-ə baxacaqsınız, nasoslar shutdown olacaq, ondan sonra instruktor sizlə danışır və müzakirə edirsiniz, problem nə idi və bundan sonra nə eləmək lazımdır. Və bundan sonra nə eləmək lazımdır və bu sizin raçotunuzdur. Bunlar well control-un level hansılığı üçün, hansı level üçündür yəni? Mən 4-cü level üçün danışıram. Harada ki, siz supervisorsınız. Mən aşağı level-ları verməmişəm deyə bilmirəm aşağı level-da nə olur. Amma siz əgər BP-də işləyəcəksinizsə, operator şirkətdə işləyəcəksinizsə, bir il challenger işləyəndən sonra bir ilin tamamında siz trening keçəcəksiniz və bunların hamısını verəcəksiniz. Bir şey soruşabilirim. Bəli. Mən bunu üzümə... Tapa da bilmem necə edeyim bunu. Məlim, drillerlərin neçə level var? Drillerlərin neçə level var? Onu bilmədim nə deməkdir. Amma 4-cü level siz dediniz, ona görə.
Yo, o sertifikatın level'ıdır. Well control sertifikat level 4. Ben nasıl soruşurdum? Aha, bir soru sormak istedim. Biz dedik ki, mesela drill pipe'da her hansı bir dəyişikliyordu, ya artıb, ya azalıbdı, ya mesela nozzle plug, ya da washout olubdu da. O dəqiqə baxmalıyıq casing manometrinə göstərirdi, casingdə. Və orada nəsə olub, çoku bağlayıblar və ya açıblar da situasyonasız olaraq. Belki çoku deməli, bağlayıblar məsələn. Dedi ki, bottom wall pressure artır da. Bu niyə artır? Back pressure yaradır da çox ona görə. Bəli. Siz məsəl üçün nozzle-da pulling olduğuna görə təzyiq qalxdı. Hə, drill pipe gate-də. Drill pipe-da təzyiq niyə görə qalxır sizcə? Yəni, bilmirdi, o mal yəni. Ay, so, əlavə friction yaranır. Ona görə gec həmin şunu özünü görür. Ha? Amma həmin təzyiq başarı heç bir dəxili yoxdur. Bottom hole onu görməyəcək. Onu ancaq sizin manometriniz görür, çünki o friction loss-u da görür. Və siz ona reaksiya olaraq, siz başlasaz çoku açmağa, siz çoku açanda çok anulusa bağlıdır. Quyunun arxasına bağlıdır. Bottom hole anulusda olan hər şeyi görür. Yəni ki, siz çoku açanda çok əslində nə edir? Çok bəlisə restriction yaratır. Baxmaqla friction-ı, əlavə yaranmış friction-ı nizamlayırdı və həmin friction-dan şey olurdu da bottom hole pressure-ı kontrol edirdiniz. İndi isə həmin siz çoku açmışsınız biraz yekə, friction-ı azaltmışsınız, friction-ı azaltmışsınız deyə bottom hole pressure-ı da azaltmışsınız. Okey, başa düşdüm. Elim, bugün bir ara verək. Mən yorulmuşam, boğazım ağrıyır. Kontrol biraz ağır mövzudur. Biz lab belə dərindən gedik olsun. İstəsəz bir neçə dəfəyə, yenə də dala qayıdıb, yenə də diskas edə bilərik. Biraz belə deyə, soğuk eləsin. Mən də bazen keçap edeyim. Görüm o treninglər, əsas interview hissəsini eləyək, hazırlıq məsələtləri alınmaq. Sonra bakıdan eləyərik. Jalet, siz istəyirsinizsə mövzular seçərsiniz. Böyük və yaxud da balaca və yaxud da ki, hər hansı uşaqların hansı sualı varsa mənə göndərə bilərsiniz. Onun əsasında mən hazırlaşa bilərəm. Həftə ərzində neçə dəfə istəsəz eləyə bilərik. Mənim üçün heç bir problem yoxdur. Aha, oldu. Mən onda sizlə danışıb. Okey. Və bir də mən bu şey üçün, bu proqram üçün subscription almışam. Ona görə də bizim meetinglərimiz vaxtı 40 dəqiqə limitli deyil. Nə qədər səs eləyə bilərik? 24 saat üçün. Oldu. Uşaqlara təşəkkür edirəm. Oldu. Çox sağ olun. Siz sağ olun. Çox sağ olun.